Salam hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla tikili, 6 otaqlı bir həyət evini təqdim edəcəm. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var və bildirmək istəyirəm ki, ev Masazır qəsəbəsində çox əla bir ünvanında yerləşir. Gördüyünüz kimi bax bu formada evin gözəl xarici görünüşüdür. Alt cisisi, qarajlıdır. Bildiyimiz alt qarajlı layihələrdən geniş ölçülərdə inşa olunmuş bir evdir. Gördüyünüz kimi bax bu formada belə bir həyət yanı sahəsi var. Həyətdə burda ağac güəkməyə üçün yer qoyulub. Həyət i tamet daşlarla işlənilib. Və bunu da bildirdim ki, dəyərliz izləyəcəyimiz evin tamamı olaraq, yəni keyfiyyəti çox yüksək səviyyədə aparılıb. Deməli alt cisisində olan qarajı sizə göstərirəm. Bu formada geniş qarajı var burda plafonda lambir vurulub, yəni hazırlanıb, 70% işi görülüb. Elektrik xətləri çəkilib, elektrik qoşulacağıq. İstəyə görə, yəni buranın 50%-ni siz qaraş kimi, yerdə qalan hissəni isə yay mətbəxi və yaxud da digər məqsədlər üçün istifadə etmək olar. Bax gördüyünüz kimi ayrıca olaraq burdan bir kiçik əl qabısı qoyub ora kəsməni bölüb otaq kimi istifadə etmək olar. Nə qulansa, yəni aşağı hissədə forma, yəni bu formada tamamlamaq mümkündür. Gördüyünüz kimi, bax belə bir gözəl xarici görünüşüdür. Deməli, dəyərliz izləyəcəyimiz qalxıq evin üst hissəsinə. Bax gördüyünüz kimi bu formada gözəl təmirli, əla bir alt qarajlı evdir. Bax formada həyətidir. Ətrafı tam olaraq yaşayışdır. Baxdığınız kimi bu formada gözəl təmir olunmuş döşəməli taxta poldur və səliqəli təmir olunmuş bir evdir. Burada verilə bir qonaq otağıdır. Dəyərli izləyicilərimiz bildirmək istəyirəm ki, evin qiyməti 60.000 manata çıxarılıb. Yəni real alzılarla qiymətdə razılaşmaq mümkündür. Təkrar olaraq qeyd edirəm ki, evin tikilişi yüksək səviyyəyə aparır. Qoşa daşdır, fonetik karkas betonudur. Bax burada verilə bir mətbəxi görürsüz formada belə bir mətbəxdir. Bütün otaqlarda kombi xətləri çəkilib. Deməli, yenə də burada sizə yataq otaqlarını göstərəcəm və evin hər bir tərəfindən evə günəş şığı düşür. Gördüyünüz kimi heç bir pəncərənin qarısını maneə kəsmir. Baxın, burada belə bir yataq otağıdır. Dəyərlisəcəyimiz bildirmək istəyirəm ki, evin yerləşdiyi ünvan Can təpə ərazisinə də yaxındır və 569-un yolmada yaxın bir yerlədir. Burda gördüyünüz belə bir növbətiyət otağıdır və masazirin girişinə də yaxın bir ərazidə yerləşən bu gözəl ev dəyərlizlərimiz çox ucuz bir qiymətə satışa çıxarılır. Burda belə bir hamam otağıdır və bunu da bildirim ki, evimiz nar çatılır, kredit ilə satılmır və real alıcılara da qiymətdə endirim olmayacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağa, videomuzu bəyənməyə unutmayın.